müdafiyada boşluk, yarım müdafiyada boşluk, hücumda top. Özde bir şey var idi. Preslik deyilen şey olmadı. Topu götürüp itiren oyuncu onu almağa cəhd eləmədi. Ermənilər razısı. Deyə bilərsiniz, kimsə itirdi, getdi aldı. Əfran İsmailovla Elnurun arka o biri müdafiədə, biri yarım müdafiədə oynamağı Maruş Şirovun yeri bilindi. Əfran razısında siz bütün oyunu hücumda oldu. Və Elnur hücuma qoşulanda ikisi də hücumda qaldı. Və Almanlar bunu çox gözəl tutdular, professor. Bizə bir sual verin. Onlar Krankl həmvətənləri. Sən bilirsən də Krankl nə olub? Avropada hegemon futbolçu. Həsən müəllim, hal-hazırda milli komandamızdan danışırıq. Milli komandamızda bu görüşdə hansı futbolçu sizi razı saldı? Ufuk Budaq da var idi. Birdən o. Birdən o. Əgər fikir verdisə, əsl peşəkar və uduzanda da ruhdan düşmədi o futbolçu. Elədim Rövşən müəllim. Axıra qədər necə başlamışsa, axıra qədər deyil oynadı. Yumruq nefsi oyunu hakimliyə etdim. Haradasa keçən ayın 30-unda. Orada Rusiyadan olan məşqçi Yuran. İnanın ki, mən özüm bir Azərbaycanlı kimi özüm-özümə nifrət elədim ki, belə bir legioner futbolçu gəlib Azərbaycanda oynayır. Legioner ya legioner məşqçi? Legioner məşqçi yox, Simurgu məşqçi gətiribdi Azərbaycana legioner futbolçu. Bəlkə də 32 yaşı var, bəlkə də 35 yaşı var, dəqiq bilmirəm. Simurgun müdafiəçisidir, axırıncı müdafiəçisi. Onun belində olan əyrilik, belində olan əyrilik düzdür. Siz nətər, onlar bizim işimizə, biz olan işinə qarışmamalıyıq. Onlar bizim işimizə qarışırlar deyə, mən də bunu deməyə özümə borç bilirəm. Meydançada gördüm ki, siz nətər, 60-cı dəqiqədə, 70-ci dəqiqədə oyuncu artıq oynaya bilmir. Hakimin işinə müdaxilə eləyir, haqsız, haqsız olaraq müdaxilə eləyir. Amma onu Yuran özü də dedi ki, mənim komandam 50-55 dəqiqə oynaya bilir, hələ ki hazır deyil. Amma o, futbol, o yaşda olan futbolçular ki var, Simuqda bu dəqiqə oynayırlar, onlar indən sonra heç 65 dəqiqədən yuxarı oynamayacaqlar. Çünki 70-ci dəqiqədə başlayacaqlar hakimlərlə mübahisə eləməyə. Ona görə çünki yaş öz sözünü deyir. Meydançada onlar gücü çatmır cavan uşaqlarla oynamağa. Başlayırlar səhvlər eləməyə. Səhvlərdən də qol olur. Həmin o səhv bıraxan oyuncu hakimin üstünə iradlarını bildirir. Ondan sonra da məşqçi başlayır. Məşqçi və yaxud da ki, hansısa inzibati işçi və yaxud da ki, rəhbər işçi başlayır özünü prezidentlərinə və yaxud da ki, kiməsə yaxşı göstərməkdən ötəri başlayır hakimin ünvanına qeyri-etik sözlər deməyə. Bir andı görə bilməzsən və yaxud da ki, epizodu dəyərləndirəməzsən. Amma həmin epizodda ki, bax, o mövqədə sən yanındaydın, mən bu maraqlandım. Bax, inanın ki, həmin oyuncu, Simur komandasının 4 nömrəli oyuncusu, siz hakimin o qədər işinə qarışırdı, o qədər siz meydançadan qoğulası futbolçuydu. İnanın ki, siz, amma meydançadan nəyə görə qoğulur? Elə bir şeydə pərdarxası şeylər var ki, deyəcəyəm, oyuna girməmişdən abu havanı pis, başqa cürə abu hava yaratdılar ki, Rövşən gəlibdi neftçiyə kömək eləməyə, bizdən Bakı oyunda belə olmuşdu. Siz nətər elə çıxıb elə hakimliyə eləmək istəyirsən ki, qırmızı kart verəsən, deyəcəkdi Simurgu mən gəldi belə elədi. Bu tərəfdən siz hakimlik peşəsi çox çətin peşədir. İnan, psixologiya cəhətdir. Amma həmin moment, həmin anda ki topu ayağını atdı 4 nömrəli oyuncu, Simurgun 4 nömrəli oyuncusu. Bəli. Həmin trayektoriyadan top auta çıxdı. Siz elə bir andı ki, buradan Neftçinin oyuncusu durur, Neftçinin oyuncusu durur, ayağını atır, buradan da Simurgun oyuncusu ayağını atır. Elə bir şeydir ki, bu out və penalti deyil və yaxud da ki, həm də həmən qol episodu outdan outdan sonra 4 dəfə, 5 dəfə top mərkəzə doğru getdi. O, siz nətər, bəlkə də siz nətər, elə bir şey gəlif Neftçinin də qapısından ola bilərdi. Tony Adamsın 45 yaşı tamam oldu. Hər halda o bizim futbolumuza xidmət edən adamdır. Gəlin onu da təbrik eləyək və Qəbələni yarış cədvəlinin yüksəyində görək. Çox sağ olun. Bir də təbrik eləyək Tony Adamsı 45 yaşını qeyd elədi. Hal-hazırda verişimizin sonuna gəldik.